Müğənni Nadir Qafarzadə oğlunun elçiliyindən danışıb. Müğənni bu haqda Zaurla Günaydın verilişində danışıb. O bildirib ki, xanımı Sevinç elçiliyə gedəndə ağlayıb. Deyirəm ki, niyə ağlayırsan? Deyir ki, elə bil, dünən siz bizə elçi gəlmişdiniz. İndi mən sizə gəlirəm. Deyirəm ki, həyatda da nadir sənət adamlarının övladlarından söz açıb. İstər qadın, istər kişi müğənnilərinin, aktyorların övladlarının adı heç vaxt pis nədəsə hallanmayıb. Bizim uşaqların tərbiyəsi, mədəniyyəti başqadır. Heç bir müğənni uşağını atmayıb, qaçmayıb. İstisnalar da var, amma yox. Qeyd edək ki, müğənninin oğlu Loğman Əntiqə adlı xanımla ailəlidir.